Brüsseldə NATO sammiti çərçivəsində Amerika Birləşmiş Ştatları və Türkiyə liderləri arasında keçirilən təkbətək görüş bir sıra qaranlıq məqamlara aydınlıq gətirəcək. Ən əsası, Cənubi Qafqazda Türkiyənin əhəmiyyətini Amerika Birləşmiş Ştatları bir daha anlayacaq. Türkiyə tərəfi ABŞ-a başa salmağa çalışacaq ki, sizin NATO'daki hərbi siyasi müttəfiqiniz olan Türkiyə bugün Cənubi Qafqazdakı yeni post-müharibə proseslərinin əsas iştirakçısı rolundadır və sizin rəqibiniz Rusiyanın əslində Rusiya ilə birlikdə Cənubi Qafqazdakı proseslərdə iştirak edir. Əgər dünənə qədər NATO bu qədər hərbi siyasi baxımdan Azərbaycanda və Cənubi Qafqazda güclü təsirlərə malik deyildisə, bugün artıq bu təşkilat buradaki proseslərlə məşğul olur. Deməli, ABŞ buna sevinməlidir və bölgədəki post-müharibə münasibətlərində, post-müharibə proseslərinə xələl gətirəcək adımlar atılmamalıdır. Politolog Zaur Məmmədov bildirdi ki, bu görüşün fonunda Amerika regiondakı layihələri dəstəkləməlidir. Elə Zəngəzur dəhlizini. Birləşmiş Ştatlar kimi bir güc dövləti əslində bu layihənin əhəmiyyətini çox yaxşı anlayır. Odur ki, erməni birləşmələrinin bölgədən çıxarılmasında Azərbaycanın və Türkiyənin yanında olmalıdır. ABŞ Cənubi Qafqaza qonşu olan iki Vaşinqton üçün rəqiblərin daha yaxşı nəfəs almaması üçün Türkiyə faktoruna öz dəstəyini verməlidir. Əks təqdirdə Suriyada olduğu kimi Qafqazda da Türkiyənin əleyhinə əgər okeanın o tayındakı müəyyən qüvvələr çıxarlarsa, bu birmənalı olaraq təbii ki, Türkiyənin də rasional adımlar atmasına gətirib çıxarda bilər. Uzun müddətdir ki, Vaşinqtonla Ankara arasında soyuqluq yaradan dırnaqarası soyqırım ifadəsinə gəlincə, görüşdə Baydenin Türkiyə kimi müttəfiqlə ehtiyatlı rəftar etməsi istisna olunmur. Politologlar da hesab edir ki, Birləşmiş Ştatlar regionda Türkiyə və Azərbaycanla əməkdaşlıq fikrindən vaz keçəcək qədər sadə lövh deyil. Bu görüşdən sonra Amerika Birləşmiş Ştatlarla Türkiyə münasibətlərinə yenidən baxılacaq. Qeyd edək ki, bugün Brüsseldə səfərdə olan Türkiyə prezidenti Recep Tayyip Erdoğan növbəti sabahkı səfərini Azərbaycana reallaşdıracaq.